Ağstafanın acınacaqlı vəziyyətdə olan kənd yolları. Söhbət rayonun Qaçaq Kərəm kənd yollarından gedir. Son günlər havaların yağmurlu keçməsi kənd yollarını xüsusilə də məktəbə gedən yolların vəziyyətini daha da acınacaqlı vəziyyətə salıb. Yollarda yaranan gölməçələrdən keçmək nəinki balaca fidanlar üçün, hətta böyüklər üçün də çətinliklər yaradır. Qaçaq Kərəm yeni gün kənd yollarının asfaltlanması nəzərdə tutulmasına baxmayaraq, lakin yalnız kəndin baş hissəsindən qısa bir yol ərazisində asfaltlanma işləri aparılıb. Kəndin əsas yolu isə gördüyünüz kimi acınacaqlı vəziyyətdədir. Yağış yağır, gedə bilmirik, göldə BTV keçə bilmirik. Xahiş edirik ki, yollarımızı düzəltsinlər. Sinifdə də sulu-sulu oturduq. Bəzən keçdik, təmiz ayağımız gölməçi olur, məktəbə yaxşı gedəmirik. Böyük gölməçi yaranıb. Bunun üçün keçmək üçün çəpərə, oraya, buraya deyir, uşaq məktəbə gedir. İndi lazımdır, o tərəf olmuşdur, bu tərəfdə asfalt olsun, yollara baxılsın. Yəni, müasir dövrdə bu yol uyğunlaşmır. Yər yağış yağanda belə görəm ələ gəlir. Nə uşaq əziyyət çəkir, zahmat əziyyət çəkir. Belə şey olmaz, biz əzab çəkirsin. Yolun yaxşı asfaltlanıb, yaxşı qalıbdır. Bunu məktəb uşağı gedir, cəmaat gedir. Bunu da bu asfaltlanan yerdə məhv edib maşın. Yolların bu cür vəziyyətdə olması isə sakinlərin və məktəblilərin ciddi narazılığına səbəb olub. Məsələ ilə bağlı kənd bələdiyyəsindən şifahi olaraq yolun vəziyyəti ilə bağlı məlumatlı olduqları və ya yaxın zamanlarda yolun təmiri ilə bağlı tədbirin görüləcəyi bildirilib. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.